Zarafat bir yana, amma İlham Əliyevin ciddi psixoloji sarsıntı içində olduğu görünür. Anlaşılandır və daha çox da neft fəlakətinə görə anlaşılandır. İqtisadiyyatı qəsdən qurulmayan ölkənin bu neft xuda başçısının əzəli qayğısı bu olub ki, onun nəzarətindən kənarda zənginlik olmasın. Cəmiyyətin əsas hissəsi bir təhər, qalan hissəsi isə onun şəxsi lütfü ilə ayrılan sədəqələrlə dolansın. İndi onun pulu azalır, sürətlə azalır, qurtarmır, azalır, üstünə az gəlir. Zor mexanizminin nəhəng təlxəklər sürüsünü ictimai əzəmət görüntüsü naminə geniş təbliğat şəbəkəsini saxlamaq çətinləşir. Az sonra mümkünsüz də ola bilər və bütün bunlara görə çıldırır. Gərəkdir ki, yaxınları ona pulu azalan prezident üçündə əzəmətli və qürurlu görünmək reseptləri versin. Amma bunu da edəcək adamlar yoxdur. Ən yaxın çevrəsi də eynən onun özü kimi düşünür və hər cür insanı əzəmətin, qayğının mənbəyi olaraq pulu görür. İkinci və sonrakı radiuslardakı əhatəsi isə ondan qorxur, məsləhət verəcək cəsarətdə deyirlər. Beləliklə, biz pulsuzluq perspektivlərini xəyal etdikcə çıldıran prezidentin Novruz qarğışlarını dinləməli oluruq. Üzücü mənzərədir.